Həftəlik bürclər Oğlaq, Boğa, Qız bürclərinin torpaq ünsürləri nələr gözləyir? Birinci Oğlaqlardan başlayaq. Oğlaqlar bu həftə həqiqi mənada məsuliyyətli olmalısınız. Yəni belə deyim də sizə qaçdığınız nə problemlər var idisə bu günə qədər, hamısı qabağınızda düzüləcək bu həftə. Bütün o yarımçıq qoyduğunuz problemlərin hamısı bu həftə aktivləşməyə başlayacaq. Və o qədər səbirsizsiniz, yəni oğlaqlarda bu var da, səbirsiz, hər şey kaşa vəziyyətində saxlamaq. O qədər səbirsiz qərarlar verəcəksiniz ki, ola bilər əlinizdə olan şansları münasibət olaraq, gedişat olaraq parçalanmaya doğru aparasınız. Çünki səbir etmədiyiniz bəzi nüansların yarımçıqlığı sizdə ciddi bir şəkildə fəsad yaradacaq, ciddi bir şəkildə stabilliyi pozmağa səbəb olacaq. Düşünmədən yol, maşınla əlaqədar qərarlar verə bilərsiniz, transport dəyişmə edə bilərsiniz. Düşünmədən bu uğurlu qərarlar deyil. Bunları birinci növbədə düzəltməlisiniz. İkinci növbədə emosionallığınız həddən artıq çoxdur. Bu nevroloji sistemimizdə olan belə deyim də tutulmalarınız, nəfəs alma, qıcıq olma kimi, boğulma kimi bəzi nüanslar sağlanan bu oğlaqlar aktivləşə bilər. Bunlara ciddi bir şəkildə fikir verməlisiniz. Kartlar yerə töküldü. Belə deyim də, hər şeyi bir günün içərisində sığışdırmağınızın qabağını alsanız, beyninizi işə salsanız, çox kritik bir həftə deyil. Bunun 68%-ə qədər həftənizi qurda edə bilərsiniz. Amma əliniz, qolunuz bəzi bağlı olacağınız və o oğlaqlarda var axı şöhrətimi, gücümü, öz belə deyim də parlaqlığımı göstərim. Bu həftə o parlaqlıq lazım deyil. Bu həftə məntiq və ağlınızı istifadə etməsi. Çünki belə deyim də, bəzi məsuliyyətsiz yarımçıq keçmişdən qoyduğunuz məqamlar dövlət rəsmiyyətlə də əlaqədar o dərəcədə fəsadlar yarada bilər. Bunlara fikir verməz. 68%-ə qədər belə də tam uğurlu deyil. Amma buğaların sizin ayınızdır buğalar. Buğalar belə deyim də gözəl bir həftədir. Dövriyyə olaraq, dünya olaraq, evren olaraq sizi tamamlandırmağa çalışacaq. Belə deyim də şəxsiyyətlə əlaqədar çox gözəl şanslarınız var. Şəxsiyyətlə əlaqədar çox gözəl belə deyim də əldə etmək istədiyiniz məqamlar var ki, bunlar mükəmməl bir şəkildədir. Mənim xoşuma gəlməyən bilirsiniz nədir? Ya zamana diqqətlə fikir vermirsiniz, ya da ki, beyninizdə qurduğunuz planların hər kəsə, hər şeyə aid olmadığını düşünməlisiniz. Çünki bax, sevgi var şəxsiyyətdə bu həftə. Çox gözəl bir məqamda sevgi şəxsiyyətinizi düzəldə bilərsiniz. Birinizə başa salım. Ailənin sizə dəstəyi var, ailənin bu həftə sizinlə təsiri var. Sizlə bir yerdə olmağa çalışacaqlar, sizə belə deyim də qorumağa çalışacaqlar ki, bütöv olasa, nəsə sıxıntıların varsa, biz kömək olaq kimi yanaşmaları var sizə. Bu həftə kral və kraliçə olduğunuzu mükəmməl şəkildə göstərə bilərsiniz. Amma beyninizdə nələrsə oturmur. Beyninizin içərisində olan narahatçılıq məni narahat edir. Bunu düzəltməlisiniz. Ümmü gözəl həftədir. Hər şeyi zamana doğru sevgi olaraq, münasibət olaraq, dəyər olaraq, mənfəət olaraq aktivləşdirə bilərsiniz və istədiyinizi çoxdan hədiyyələr olaraq, mənfəət olaraq əldə edə biləcəyiniz bir həftədir. Uğurlu bir həftədir. Tamamlana biləcəksiniz. 87%-ə qədər həftənizi uğurlu edəcəksiniz və məncə də uğurlu olacaq. Sadəcə bir balaca buğa kişiləri belə deyim də o soyuq vəziyyətdə qaldığınız nüanslar var da, yəni gizlənmiş vəziyyətdə açıla bilərsiniz. İstəyi, sevginizi, fikir, düşüncələrinizi rahat şəkildə bildirə bilərsiniz. Kartımızın yarısı yerdədir. Yerdəkilərə baxsaq, belə deyə bilərəm də sizə. Qız bürcüləri. Ən narahat edilən insanlardan birisi, çünki beyninizdə o qədər narahatsınız. Hər şeyə qarşı narazı, hər şeyə qarşı narahatçılığınız var. Bu həftə qəlbinizi qıran insanlar çox olacaq. Ümid bəslədiyiniz insanların sizə danışıq və hərəkətləri sizi narahat edəcək. Elə bir insanlar sizə qarşı itələyici danışacaqlar. Təklif olaraq, addım olaraq gecikmələr olacaq. Gözlədiyiniz vasitəçi təkliflər, iş, maddiyyatla əlaqədar gedişatı stabilləşdirə bilməyəcəyiniz bir məqamın çərçivəsində olacaqsınız qız bürcüləri. Hər zaman deyirəm, qız bürcüləri çox yaxşı insanlarsınız və yerdəki kartlar sizin bu həftə çox emosional olduğunuzu, sizin bu həftə belə deyim də çox kövrək olduğunuzu göstərir. Biraz ümidsizliyə gedəcəksiniz, biraz hayal qırıqlığına gedəcəksiniz, biraz hər şey ailə olaraq, insanlar olaraq rəftarlar, siz dərin, çox psixolojik dərin düşüncələrə qərq olacaqsınız və çox ciddi qapanmaya səbəb ola bilər özünüzdə. Bunu etməyə ehtiyac yoxdur. Maddesal şansınız var, özünüzü uzaqlaşdırmağa çalışacaqsınız, bunu etməyə ehtiyac yoxdur. Ailəviz özünüzlə əlaqədar şanslarınız aktivləşəcək həftənin sonlarına doğru. Pis deyil, amma mənim o istədiyim şənliyiniz bu həftə tam olaraq qız bürcüləri aktiv deyil. Elə ki, hər şeyi yola verməyə, hər şeyi boşluqda saxlamağa çalışacaqsınız. 72%-ə qədər uğurlu həftəniz.